course. Your new routine. What about the events? Do you like it here in Baku? Farhat Arıcan. Paralel gollarda. Maxim Gentkin neticesi 13.8 dördüncü yerde denerik. Çıxışını başa vurur, yekunlaşdırır. Liza Eker'in nəticəsi 13.1. Birinci yerdən Ordolina ilə birlikdə Avstriya-Macaristan qonşu dövlətdə. Yenilik ilk pillədə də məhz bu iki ölkənin idmançılarıdır.